Əziz izləyicilərim, salam. Bugün mən kənd çorbasından çığırtma bişirmək istəyirəm. Kənd çığırtması çox gözəl olur, dadlı olur. Bismillah, ya Allah. Bir dənə çorba götürürəm. Xırdalayıram. Çorbanı xırdaladım. Tökürəm qazana. Buna bir dənə soğanı 4 yerə bölüb tökürəm. Bir dənə pomidor salıram. İki qaşıq duz tökürəm. Üzünə çıxanda su. Qaza qoyuram. Hələ bişsin çorbamız. İndi isə soğanımı 4-5 soğan götürüb xırda-xırda doğrayıram. Soğanı xırdaladım. Tökürəm qızıl bunu. Qızartmalıyam. Tereyağı töküb qoyuram qaza. Çorba pişənə kimi. Çorba pişdi, hazırdır. Son süzeceğim inşallah. 2 stəkan qırıç qədər pişirirəm. Uşaqların bəzisi çırıtma istəmir. Qırıç qan üstünə onun ətindən qoyub. Üzərinə çıxan su tökürəm. Bir qaşıq duz atıram. Bir damcı da yağ tökürəm. İndi buna bir çay qaşığının ucunda dizləri də, yəni çox salmaq olmaz. Çırıtmayaq, tomatı çox salır. İndi ətini tökürəm. Ətə hazırlamışıq pişirmə. Biraz ət qızarsın. Qreçka pişdiyi hazırdır. Çorbanı düşüb hazırdır. İndi bunun üzərinə yumurtasını sıxacağıq. Pişəndən sonra suyunu tökəcəyəm. Çırıqmam hazır olur. İndi bunun öbür yüzünü çevirirəm.
ile çırıkma çok tadlı olur. Benim anam rahmetlik belə pişirirdi. Çok güzel, çok tadlı olur. Bir defa kaynasın. Çok kaynatmak olmaz. Çırıtmam hazır oldu. Belə güzel çırıtmam alındı. İndi aparım töküm. Bəh, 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 bəh. Kimin ürəyi istəyir, qonaq gələ bilər, pişirib, hazırlaya bilər. Əziz izləyicilərim, baxın, abinə olun, like atın, nənəyə, nənə irəli geçsin. Biraz da göyərti də doğrayıram. Mən uşaqlarımın yarısı göyərti istəyir, yarısı istəmir. Ona görə də göyərtini ayrı qabağa yığıb qoyuram. Kimin ürəyi istəyirsə göyərti də töksün.